İstanbuldan oğurlanaraq Bakıya gətirilən Fazil Qasımov, o da alim idi. Onu Qubad Əbdəoğlu'nun işi ilə bağlı həbs edib Bakıya gətirmişlər və Bakı İstintaq Təzrixfxanasında o Qubad Əbdəoğlu ilə üzləşdirilibdi və üzünə durubdu. Vəkillərin iştiraki ilə üzləşdirmə prosesi keçirilibdi. Təbii ki, Fazil Qasımov bu vaxta kimi pandetdə hardasamı hazırlanıbdır. Yəni işgəncəyinə, təzyiq altında hazırlanıb və Qubadbədoğlunun üzünə durmaq üçün. Güya Qubadbədoğlu İstanbula gələrkən Fazil Qasımova deyib ki, bəs Bakıda mənim çoxlu saхта dollarım var. Heç orijinaldan fərqlənmir. Biz bununla, nə bilim, fəaliyyət göstərib, çevriliş eləyəcək. Kimi? Qubad Badoğlu. Təmiz, dürüst bir insan. Onun fəaliyyətini izləmisiniz. Hansı bir mədəni bir formada Azərbaycan hakiməti ilə sadəcə sözlə, araşdırma ilə, təqdimatla mübarizə aparırdı. Guya bu saхта dollarla inqilab eləmiş, eləyəcəmiş Azərbaycanda. Alqeras Fazil Qasımov Qubadbədoğlunun üzünə durquzublar. Qubadbədoğlu deyib ki, Fazil Qasımov, bəx xahiş edirəm üzümə bax, bunların üzümə bax, gözümə bax, danış bunları ən azından. Amma Fazil Qasımov gözünü yerədir ki, bir dəfə də Qubadbədoğlunun gözünə baxaraq bu sözləri deməyibdi. Görsənir ki, Əli Fazil Qasımovu işgəncə ilə, zülmən, indi bilmirəm hansı İlham Əliyevin o şər maşınlarının o qədər şərəfsiz metodları var ki, zorlama, hədləmə, ailəsi ilə, uşağı ilə hədləmə, bəlkə də gətirib qarşısına qoyublar həmin band oteldə ki, bax uşağını belə eləyərik, ailəni belə eləyirik. Bunu biz başqalarının ifadələrində görmüşük dindarlara qarşı bunu etmişdilər. Hətta tærtər cinayətlərində belə həyat yoldaşını gətirib gözünün qabağında min oyun açmışlar, demişdilər ki, boynunu al ki, erməniyi işlədirsən və başqa birini sat. Yəni bunları biz görmüşük. Azərbaycan hərbi e müdafiə nazirliyinin, baş prokurorluğunun, dövlət təhlükəsizlik xidmətinin, daxili işlər nazirliyinin bütün bunların şərəfsizliklərini biz görmüşyü Azərbaycan. Görün nə haldadır Azərbaycanda? Hüquq ölübdü, basdırılmaq lazımdır. Artıq basdırılıb məncədə. Basdırılıbdı. Yəni insanları bu şərlə, təhdidlə, nə bilin, putulkanın üstündə otuzdurmaqla hamınızdanı üzüşdürmə. Bunlar gerçəklərdir. Qubadov oğlunun üstünə duruğu zıplar. Yəni mən burada Fazil Qasımovun şəxsən heç, yəni əlbəttə ki, qınanılası 1% də olsa var, amma ki, qınanılmayan tərəflər də var. Qınanılası Azərbaycan hakimiyyətidir. Yəni bu halı məsəl üçün Azərbaycan Xalq Çəpəcəsi partiyasının üzvü Salih Rüstəmliyə də etmişdilər. Bilmirəm, ona da bu işkəncələri vermişdilər, ona da yəqin ki, bu əxlaqsızlıqlar edibdilər, şampan vəlan söhbətləri edibdilər, bəlkə də eliyiblər. Ona qarşı bulları ki, hətta Salih Rüstəmli kamera qarşısında hamının sosial şəbəkələrdə bu videolar paylaşılıbdı. E, belə demişdi ki, bəs mən ayda Rusiyada 30 min dollara yaxın pul topluyurdum və onu Əli Kərimliyə çatdırırdım. Əli Kərimli də axırda mənə deyirdi ki, bəs sağ ol bəy, çatdı. Yəni demək istədim odur ki, yəni e, biz qınamalı deyilik üzə duranları, üzə durquzanları, o şər başının maşınının üstündə oturanları İlham Əliyevi qınamalıyıq biz. Biz bu cür idarəçilikdən də qurtulmalıyıq, əziz həm vətənlərim. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.